Salam dostlar, bugün sizləri artıq birjalarda mövcud olan, birjalarda alqı-satqısı gedən Coinnes tokenini qazandıran bir proqramla tanış edəcəm. Belə, aşağıda linki yerləşdirmişəm. Göstərdiyim linkdən daxil olan əziz dostlar belə bir səhifə açılır. Coinimiz adı GNNS-dir, yəni Coinnes. Burada sign up with Google account və yaxud da ki sign up with Facebook account ikisindən birindən istifadə edərək daxil oluruq. Məsləhət görürəm Google accountdan istifadə edəsiniz. Tıklayırıq, daxil oluruq. Daha sonra bizi yönləndirəcək Play Market-ə. Açılan xananda Google Play Market olacaq. Həmin belə ikonu tıklasaz sizi Play Market-ə yönləndirəcək və Coinnes proqramını belə bir görünüşü var. Bu proqram telefonunuza yükləyəcək. Yükləyəndən sonra yenidən orada daxil olanda Google accountda yenidən ora daxil olacaqsınız. Daxil olandan sonra mən artıq qeydiyyatdan keçmişəm. Gəlin daxil olum həmin proqrama. Belə görünüşü var Coinnes. Artıq yükləmişəm. Gəlin proqramı açaq. Proqramı açanda əziz dostlar sizə qeydiyyatdan keçdiyinizə görə əvvəl 500 verirdi. İndi artıq 500 vermir. İndi 500-ə qədər verir. Mənə 66 vermişdi. Burada coinlər burada toplanır. MyGNNS bura toplanır. Gəlin daxil olaq həmin bölməyə. Aha, məndə artıq 4 CNS-dir. Artıq 66 nəsini çıxartmışam. Burada bir neçə bölmələr var. Misal üçün, burada deyir Add Coins Watchlist. Yəni, burada sadəcə göy konu qazaq. Onu tıklamaqla əlavə ekstra 2 CNS qazanacaqsınız. Sonra burada tanımadığınız üçün, belə deyim də, qeydiyyatı keçdiyiniz üçün sizə dediyim kimi 500-ə qədər CNS verə bilər. 500 də verə bilər, nə bilim, az da verə bilər, çox da verə bilər. 500-dən çox verilməz. Yəni ki, 500-ə qədər 100 də ola bilər, 500-dür. Mən dediyim kimi 66 vermişdim. Təbii ki, bu getdikcə az verəcək. Nəyə görə? Çünki vaxt keçdikcə hamı bu proqramdan istifadə etdiyi üçün daha çox artıq CNS-lər tükənir. Onun yerinə qədər gecləyir, siz də daxil olub öz coin payınıza düşən coininizi qazanın. Daha sonra dostlarınızı buradan dəvət eləyərək daha çox qazana bilərsiniz və siz gündə bir dəfə Share for CNS. Burada dostlar, indi sizə xəbərlər göstərəcəm. Birbaşa buradan tıklayaraq da daxil ola bilərsiniz, fərqi yoxdur. Və yaxud da gəlin qayıdaqdala. Burada News bölməsi var. News-u tıklayaq. Burada hər hansı bir xəbəri, gəlin yeni xəbərləri refresh olsun, yeni xəbərlər çıxsın. Buradakı yeni xəbərləri hər hansı gündə birini paylaşmaqla əlavə hər gün 2 CNS daha çox qazana bilərsiniz. Gəlin bunu tıklayaq, paylaşaq. Aha, gəlin Telegramda paylaşaq. Gəlin Telegram kanalımızda bunu paylaşaq. Okey. Daha doğrusu Telegram qrupumuzda. Artıq paylaşdıq. Bizə paylaşılsın. Bəli, artıq paylaşdıq. Gəlin qayıdaqdala. Aha, yazılı var, gördüyünüz kimi əziz dostlar. Mən bu gün paylaşdığım üçün əlavə mən. Fərq yox, siz WhatsApp-da paylaşa bilərsiniz, nə bilim. Orada var idi, Facebook falan var idi deyəsən. Həmin mən kontaktda paylaşdım. Siz harada siz paylaşa bilərsiniz. İstəyirsiniz bu qrupumuzda paylaşın. Bizim Telegram qrupumuz var. Orada paylaşın. Belə, artıq 2 CNS mənim balansıma oturdu. Gəlin yenidən mən öz səhifəmə qayıdım. Burada My Page bura qayıdaq. Gördüyünüz kimi artıq burada məlumat gəlir ki, sizə artıq 2 CNS də daxil oldu. Tıklayaq MyCNS-ə, yəni bizim coinlərimizə. Aha, gördüyünüz kimi 6 CNS oldu. Bəs bu CNS-lər necə pula çevrilir, necə çıxardıq? İndi isə o barədə danışmaq istərdim. Burada sizə hər gün qazandıq ki, bugün əgər 50 CNS qazanmışsınızsa belə hesab eləyək də, bu 50 CNS siz pula hardasa 3 gün sonra çevirə biləcəksiniz. Bu qaydaları belə qoyublar. Yəni ki, sizə bugün əgər mən şəxsən 4 CNS-i dünən qazanmışdım, ikini də bugün qazandım. Bu pula çevirmək üçün daxil olub bu equity, bura var, equity, aha, bura daxil oluruq və transfer var. Transferə tıklayırıq. Nə qədər CNS-imiz varsa, indi məndə çünki burada 0 göstərir. Çünki 3 gün keçməyib qazandığım CNS-lərdən əlavə. Gördüyünüz kimi burada yazılır ki, CNS-ləri daxil olduğu müddətdən 3 gün sonra öz accountunuza, belə deyim də, köçürmək olur.
Bura həmin cinsi yazı, fərz edək ki 50 qazanmışsınız, bura 50 yazırsınız və confirm brand qılırsınız və DNS-lər sizin əsas akkauntunuza, əsas belədində hesabınıza köçür. Əsas hesabınız da My Account yazılan hissədədir. My DNS-dən keçir bu My Account olan hissəyə. Gəlin oranı tıklayaq. Mənim hal-hazırda 78 DNS-im var. Bu da bu dünən şəxsən bu eləyirdi hardasa 1 dollar 80 sent idi. Bu gün düşüb aşağı. Ola bilsin çünki bu çox qalxır, tez-tez qalxır, düşür. Dedim ki dünən 1.80 idi. Bunun artıq 1 dollar 16 sent olub. Aha, gəlir düşür bu my account olan hissəyə. Burada bu çıxartmaq üçün məndə 78-dir. Bu 80 DNS olanda artıq birjaya çıxarda bilirsiniz. Hansı birjaya indi o barədə danışacağam. Daxil olacaqsınız DNS yazılan bu hissəyə. Bir daha tıklayaq. Aha, dedim ki, halınızda məndə 78-dir və withdraw al. Brown tıklayırsınız. Dedim ki, məndə 80 78-dir. 80 olanda artıq çıxarda biləcəm. Yəni inşallah sabah ya bilsin artıq mənim qalan 6 DNS-i də balansımı keçirəndən sonra, 80 olandan sonra bunu artıq birjaya göndərə biləcəm. Hansı birjaya? İndi o barədə məlumat verim. Həmin birjanda qeydiyyat linkini aşağıda yerləşdirmişəm. Göstərdiyim linkdən daxil ola bilirsiniz. Belə səhifə açılır. Adı gate.io-dur. Burada ölkəni seçirsiniz, hansı ölkədə qalırsınız, daha sonra email pazı, yəni hər hansı bir nickname seçirsiniz, daha sonra şifrə seçirsiniz, yenidən eyni şifrəni bura daxil edirsiniz və email adres seçir, yazırsınız. Bu parol fondu. Parol fondu nə üçündür? Bu parol fondu sizə müxtəlif əməliyyatlar yerinə yetirmək üçün, pul yükləyəndə, pul çıxanda, kriptovaluta yükləyəndə, çıxardanda bunlar üçün lazımdır. Ona görə bu daxil olmaq parol ayrı olmalıdır. Bu əməliyyat parolunuz ayrı. Bu əməliyyat parolunuzu belə deyim də bir yerə yazın, yadda saxlayın, eləcə də öz şəxs parolunuzu ki, sonra yaddan çıxmasın. Və bura parol fonda yazdığınız parol yenidən bura təkrar yazırsınız. Və bura quş qoyuruq ki, qaydalarla razıyıq və sazlıq account vurub qeydiyyatdan keçirik. Qeydiyyatdan keçəndən sonra daxil oluruq öz accountumuza. Belə, mən artıq bu əsas səhifəsidir. Burada kaşilki bölməsi var. Brand clearıq, yəni cüzdanlarımız. Buradan axtarırıq DNS-i, DNS. Aha. Bura biz məndə hal-hazırda 0-dır. Bu bura depozit vurub tıklaya bilərik. Yəni ki, balansın bura yönləndirmək üçün depoziti tıklayırıq. Və bu adresi kopyalayıb bu proqramdan belə deyim də çıxardan zaman bu adresi kopyalayıb ora yapışdırırıq və bu adresə göndəririk və bunlar balansımıza oturandan sonra biz DNS-i UZDT və yaxud da ki EPR-ə belində çevirə bilərik. Belə, buna sadəcə tutaq ki, üzərində trade-in üzərində tıklasaq bura. Bizi birbaşa DNS-in trading olan səhifəsinə göndərəcək. Burada hal-hazırda nə qədər dəyişdirilir, neçəyə dəyişdirilir, hamısı haqqında məlumat var. Özünüz qeyd edirsiniz, nə qədər DNS-iniz varsa EPR-ə dəyişdirib, daha sonra EPR-i öz, belə deyim də, istədiyiniz efir adresinizə çəkə bilərsiniz. Yəni artıq bu coin belə deyim də birjalarda var, rahatlıqla istifadə edə bilərsiniz. Qazandığınız belə deyim də coinlər sizin telefonunuzda qalmayacaq. İstədiyiniz zaman #DNS olanda gate.io-dakı birjadakı hesabınızı çəkib orada efirə dəyişdirib və daha sonra efiri hara istəsəniz çıxarda bilərsiniz. Belə tutaq ki, fərz edək ki siz efirə dəyişdiniz. Burada hesab eləyək ki, EFR dəyişmiş. Bunun üçün biz VWT tıklayacaq. Qazandığımız belə deyək, EFR hansı adresə göndərmək istəyirsə, həmin adresi yazıb. Gördüyünüz kimi, əziz dostlar, burada parol fond var, bayaqsa dedim, həmin əməliyyat parolunuzu da bura qeyd edirsiniz və atprovid zapros vurub belə deyim də EFR-ləri artıq istədiyiniz hesabınıza göndərə bilirsiniz. Belə dostlar, çox yaxşı proqramdır, yeni çıxıb, məsləhət görürəm. Nəsə sualınız olsa komentarda bildirin. Belə, video baxdığınız üçün bir dəyə ikisə təşəkkürlər. Sağ olun.